这很沙发，就那里成了。<noise> <noise> <noise> Çok iyi adam. Vah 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 bir daha koysun Tarsma. bizim olacak. Vah. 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 Kangsızlar. Kangsızlar. Aç ol. Aç ol. Büçülme Bu ol. da de Braq olmayın zana, alvarli. Bıraqın mənim imkanım, sakarsızlar. Uşaqların xətanə cəh nədir? Bıraqın dedim sizə. Narahat olma, qorma, qorma, mən sənin oğlumvarım. Qorma. Biz, biz boyacaq, korkma, səni, də eliniz sənin qorzarbı ocağıyı. Çovara qulaqlarımı kəsəcək. Danıb sorazıb. Qorquldururam səni, qorma. Siz belə midirsiz? Sizin kimsə təhlükə verməli idi, qabağa etməsin. Nankörler, vicdansızlar. Fethelen cinahı neydi? Bu tarlalar bizim olasa. Hesap böyle bir masaya yazamıyorsunuz. bir şu olur. Sen şu bu torpağında yaşam. Cevani Bey'le! Koşul! Sevgiyi dil çeştirme olur. Olsak! Sevgiyi getirin! Bu türk. Gör şunların. Bu sənin bayrağındır. Bu bayrağın qarşına düçərsən, canını udacağam. Bu da bizim bayrağımızdır. Bunun qarşısında düçərsən, canını udum yaracağam. Saçını varam, vermə qayda. Vermə qayda. Bayramlıq kimiydi. Bayraq kimiydi. Bayraq azırdı. Öz bayrağı kimi. Al bari. Al bari türk. Vermə bayrağı. Siz buna baxırsınız?

استنى <applause> No, Ancitran ancitran bu bayrağa ailəmin və şəhidləri qəniyyətə qalmayacaq. Ancitran şans. Bunu vuracağım. Dayan, dayan vurma. Bırak gitsin onu. 1977-ci il ilə başlamış Ermənistan Azərbaycan bağlı Qarabadağ münaqişə dövründə ən mühüm hadisəli, xüsusən Anadolu Türk Azərbaycan hadisələri Qarabağ'ın ən geniş ifsami mənaləri biri olan Qozdaq başlanğıc tarixi olmuşdur. Qozdaq hadisəsi ilimizdə ən əşəqli və ən gözəl ədəbiyyat məşhəhkarı rəhmə mənbəridə yerə alıb. Qozdaq sancaq çəninə 15 iyun 1988-də İndi bu ilin dövründə 8-ci dəfə yirmilikə keçənlər, 56 yaşa gedənlər, <laughs> erməni xalqı dəstəyini xüsusi zəhməyinə nəzərdə tutulmayır. Keçmiş ərizəni 26 yaşlılar da artıq hər bir amma bu divan məsəl. Telegram və Poyez varın qənaətinlə nəgedən qorus gəldin ətdə fikr olundu. Nəgedə insan ermən təhammüla yardım məşverə dəllar qatsalar da onların çox soyuqdan şadlıq olundu. Sənayəkə elivanı olsunlar məktəblər. Qızılara əhali günlər 600 ödürmüş, nəfər öldürülmüş, 487 nəfər şəhət olmuş, 1077 nəfər İnsan üçün kozmalar, uşaqlar, qadınlar ətiyyətə ağırlıq sunmuş deməyimizə təqdirə qayarətlərinə mərifdarmışdı. Bizlərinin əsəri tarix hələ də məlumdur. Bu əsrsal birdir. Poqanov referendum 1916-cı nəfədin 16 nəfəli qrupunu, aktivist nəfərləri çıxarır, 70 nəfərlik bir qorxalar qorxadı. Qorxuru var 28 layihə təqdimi nə deməyini 20 uşaqan tibadinin bu festivalinə birliyidir. Bu münasibətlə əvvəldən nəzəri vəzifələrlə qərarımız paketlə yetirilmişdir. Ona yeni dəyişikliklər dünyə indi bu halda xəbər vermişdir. Azərbaycan Respublikanın Milli Məclisinə qərar edib bir məhdud cəza Görün nə dəhşətli bir hadisə olub ki, onun əslin faciəzad olması. Mən artıq ə, o xadırlara qayıtmaq istəmirəm. Burada uşaqlar əyləşibdə. Mən ben, hər dəfə belə tədbirlərdə deyirəm, bu demək təkrar olsa da deyəcəm. Yəni belə tədbirlərdə mən Azərbaycan uşaqlarına çox yazığım gəlir. Çox ürəyim ağrıyır. Günəydi Azərbaycan balalarının günəyi. Bax bu gün bu zallıqla tutlaşır. Bu gün bir dəhşətli hallar bizdə var idilar. Yəqin ki, burada onun ürəyin çox yaxın, buraqallar oldu. Yəni düşünürəm ki, necə də gözəl bir insan olsa, o gözlərilən padırlar, e, dilən sözlər, şeirlər, hər kəsin ürəyində bir iz qoyub gedir. Yaxşı mənada yox, yəni ağdırıb gedir. Mən istəmərəm ki, Azərbaycan balalarımız, bizim Azərbaycan millətinin oğlanları bu günləri yaşasınlar bu şəhər tədbirlərində toplaşsınlar, bu maratonda bir tədbirlərdə toplaşsınlar. Amma nə eləmək? Başımıza belə bir bəla gəldirdi bizim. Yəni e, bu qarşıılmaz artıq biz bu faciəni yaşamışıq və indi biz artıq o faciəyə cavab hazırlamalıyıq. O faciənin, deyək, qisasını almalıyıq. E, bilirsiniz ki, 25-dən 26-sına keçən gecə bu faciə törədildi və bundan keçilər geçəndən sonra Ədər Əliyev qollandırmız. Bu hadisəyə siyasi qiymət verdi və artıq Xocalı faciəsini elə əsrlə faciəsi kimi qəbul eləyər, yəni tanıyan dövlətlərin sayı bizdən elə artıq düzdür hələ o sayı bizi qane eləmir, amma yəni say artmaqda davam edirik və bu gün biz Ədər Əliyevin Deyim, bu nə? Nə? Uşaqları, batıram, yəni bu öz qarınkimi davam olması siyasətinin ən onanamsının davranışcısı olmalıyıq və biz gənclərimiz siz əyləşək burada uşaqların mən baxıraq uşaqlarımıza qırıq hissi keçirəcək. Yəni bu çox övladları olan və bu çox övladlı olan ölkə başılmaz. Yəqin ki, əvvəl azır biz Erməninin bu faşistin bilmirəm nə, necə qəddar söz deyir ki, ürəyin soyusun. Yəni onların cavabını yəqin ki, verəcək bütün bu mənada siz gənclərin üzərinə çox böyük işlər düşür. Yaxşı oxumalıyıq, çox dil bilməliyik. Nə qədər çox dil bilsək və o dilləri mükəmməl bilməliyik. Biz onla Ermənliyə cavab verməyə hazır olaq. Yəni bil bilmək vasitəsi ilə dərdimizi, bəlağımızı digər ölkələrə çatdıra bilərik. Ona görə də yenə də deyirəm sizə, bu gün Allah şükür hər şərait yaradı, yaradılıb sizin gözəl təhsil almağınız üçün ə, dünya prezidenti İsmam Əliyev, Heydər Əliyev Fondunun sədri Mərhuman Əliyev var. Yəni təmir olunmayan məktəblər yoxdur, şərait yaradılmayan məktəb yoxdur. Sadəcə biz o şəraitdən e, səmərəli istifadə etməyi bacarmalıyıq və yar xoğumalıyıq. Yar xoğmalıq və yar xoğumadır. Başqa çıxış yolunuz yoxdur. Və bu gün e, Leyla Əliyeva, bilirsiniz ki, Qocalı e, Yar Əhalət Kampaniyası altında xeyir başlığı altında, yəni onun e, rəhbərliyi altında 28 iyulun 8-də belə bir, bir kampaniya start verilir. Və o vaxtdan bu vaxta hər il, yəni təkcə elə Qocalı faciəsi günləri ətrafında yox, yəni e bütün bağlarda e belə işlər aparılır. Yəni biz də yenə də öz işimizlə, öz əməyimizlə, yaxşı təsirimizlə cəlb edilmək üçün addım-addımən insanlara həm hörmətli prezidentimizə, həm Meymran Əliyevəyə, həm də Əliyevə belə bu işləməyə olan e, hər kəsə arxa dayaq vurmağı bacarmalıyıq. Yəni e, mən vacib haqqında işləmirəm danışsam. Yenə də görürsüz o dəhşətləri, o dəhşətləri. E, yəni hər ata-ana içi onun övladı əzizdir. Bura valideynlərlə əlaqətlər. E, yəni heç bir valideynizdə məsuliyyətin qırılmadan daş değisib. Amma görün ananın, atanın qarşısında o lalanın başına nə oyunlar açılır gözü oyulur qulağı kəsilir bir əli kəsilir ona hansı ata hansı ana düzə bilər davam gətirə bilər və yaxud da ki bizim qanımızda canımızdadır e, ki böyüyə hörmət etmək vaxtına ömrədinə ay axsaklar yer görmək alış üçün yer görmək mən orada görəndə o axsakların kişinin tutaq ki nə gündə o uzanıb burda e, bilməm yəni o hər kimin babasıdsa fərq yoxdur. Orada bu gözün hamısının babası hesab olunur. Amma e, yəni o insana daha yaxın olduğundan onun ürəyə çatdırmaq dərəcəsindən gəlir. Onların həmin kocalarının, e, nənələrin, babalarının e, necə deyim, bir yaxın süfrə başında əyləşməsi, xeyir dua verməsi biz belə görmüşük ailələri ki, yəni onlarda onu görürük. Amma erməni qadalarının, o ağsaqqallarımızın, ağ vecinlərimizin başına açdığı olan yəqin ki, heç bir oğul, heç bir qız halb ki atıra bilməz, dözə bilməz. Ən azı orada onun o gücü yoxdur ki, məsələn, nə isə eləsin, e, yəni əliyalın e, el insanlar silahlı insanların qarşısında nə edə bilərlər? Amma ürəyi partıya bilər. Yəni belə şeylər görsüz dəhşətli bir şeydir. Bütün ədə bir e, tədbirdə idi, yəni bu günlər qaldıralarınızda sizdə tədbirlər keçilir hər məktəblərdə, məsələlərdə. Və orada bir nəqər də o hadisəni gözlərlə görəm, yəni xocalar o e, sakini danışırdı. Bir e, ay aldığınız şeylə yenədirəm burada acaq belə. Nə məni yani, gəldi burdan çıxar, keçəsəm mən gedə bilərəm. Necə dərman içəcəm, Allah bilir. Yəni sizə də məsələ deyirəm, o sakitləşdirici nələr keçəsiz. Dər e, onun dediyindən, e, deməli, e, hardasa dərinliyi 1-2-5 metr olan bir quyu, quruğu e, da, nədir, 60-70 metr olan bir belə quyu deyir gözümün qabağında, yəni mən bunu gözümünlə görürəm və ora bilmirəm 2300 400 nə qədərsə meyv buradan suyu gətirib tökürəm və ə, o desibli traktorlar onun üstünə artıq ötməyə başlayır və o setlərin altından çıxan kəhəllər, çıxan qorlar nə bilir göz baş. Yəni bu ətöldəncə bir şeydir də. Bunları gözlədən görən insan hələ yaşaya bilirsə, böyük şeydir. Yəni soyuqanlı olmuyor, yəni qorqan olmuyor dostlar və varisləri bu, bu faciəni, əsl faciəsi Qarabağ'ın, tək bu günün 26 fevralca olan faciəsi kimi yox, həmişə qəlbimizdə yaşayaq, yaşadaq və intiqam hissi ilə yaşayaq. Çünki Türklər də uşaqları anadanam olan kimi Azərbaycanlar xodlardan deyil, hədiyyələr onlara və biz də burada uşaqlar böyüyəndə mən ə, yenə deyirəm bu gün bu gün 5 dəminin şagirdlərinin gəlmişi ilə belə oldu bu e, tədbir çox e, mənalı, məzmunlu e, tədbir hazırlıqları, uşaq olsunlar, uşaqlar, keçərəm, sağ olun, rəhbərləri edib e, tədbir hazırlıq başından. E, mən düş, gördüm ki, yəni onlar oğuzdan on, on, yuxarı yol içlərindən gəlir bu danışıqları, bu dilər, sözlər, hərəkətlər hamısının içindən gəlir. Baxınız, sağ olun gələn uşaqlar sizə kimi oğulları olan yenə də nə təhris olunacaq, təhrisə arzulayadığım belə əsl həlakçının böyük dəstəkləyə bilmir, getmək yazını çatmamış. İnşallah torpaqlarımız azad olsun. Sizlə elə belə əşyalar bağlarında, mənim e, və gələcək bağlarında, yaxşı bir geyimdən nədir? Bu günləri gedir orada qeyd eləyir və nədir? Yenə uşaqla ürəy ağrıdır amma bu bizim Azərbaycan millətinin başına gələn faciədir, Azərbaycan millətinin başına gələn bəladır və heç kimə, heç kimə icazə verilmir ki, bunu unudsun, bunu qaldındır yaşatmasın. Hər birinizə tərbiyənizə arz edirəm ki, yaxşı təhsil olasınız, sağlamlıqla uşaqlar böyüyəsiniz və irqanımızı Ermənilərdən sür yolu ilə. Hörmətli prezidentimizə görürəm hər dəfəni ağaş görürsünüz soncaqlarda ordumuzu ordumuzun birlərini yəni hər dəfə bir televizor de belə baxırsınız, maraqlanırsınız. Ordumuzun altında e, gözəl olduğumuz var, mükəmməl olduğumuz var, mövcəh ordumuz var. var. Sadəcə biz e, Azərbaycan milləti, Azərbaycan xalqı olaraq dağaltır millət yox, sür yolu ilə sül istilik toqmaqlarımız azad olsun. Yəqin yani ki, e, sür yolu ilə həll olunmayanda onun da bir yolu olacaq deməkdir ki, biz riyazinin ali baş komandası nə vaxt, nə vaxt bir ən azı mənə gəlir ki, hamısı daha sağdır. Torpaqlarımızın müdafiəsini qorxacaq. Sizə gələcək təsirlə bizim hamımız da bu günlar azmirə Azərbaycanımıza layiqli uşaqlar, evlatlar böyənizədir. Həm məktəbimizin, həm övlatlarımızın Azərbaycan torpaqları, Azərbaycan diləyinin yerində gəlib, qürur duyanlar olmağa